Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İraq bu yaxınlarda İran ve Türkiye ile sərhədə Daxili İşlər Nazirliği qüvvələrinin 6000'den çox hərbiçisini yerləşdirib. Bu barədə Şənbə günü İraq Daxili İşlər Nazirliyinin rəhbəri Əbdülemir Əl-Şammari məlumat verib. Biz İraq Kürdistan'a İran ve Türkiye ile sərhədə 6000'den çox hərbiçi yerləşdirmişik. İraqın sərhədləri qırmızı xəttdir və bizi onun təhlükəsizliyini təmin etmək üçün heç nə dayandırmayacaq, Daxili İşlər Naziri bildirib. Əl-Şammari əlavə edib ki, bu yaxınlarda Suriye ile sərhəddə 650 km uzunluğunda divar quraşdırılıb və İraq sərhədlərinin bütövlüyünü təmin etmək üçün müasir avadanlıqlar alınıb. Bundan əlavə o qeyd edib ki, Türkiye tərəfi ilə razılaşdırılarak sərhəddə mühafizə postlarının tikintisi üçün 17 sahə müəyyən edilib.